Hər vaxtınız xeyir olsun. Mən bugün sizlər üçün bol vitaminli, çox gözəl bir kök salatı resepti paylaşacağım. İndi hər bir kəsin vitamine ehtiyacı var. Odur ki, buyurun, baxın. Bizə lazım olan 3 böyük ölçülü kök, 150 gram mayonez, 200 gram üydülmüş qoz ləpəsi, zövqə görə 3-4 diş, çox da edə bilərsiniz, sarımsaq, duz və istiyot. Burada mən işimi biraz asanlaşdırıram. Əvvəlcədən kökü xırda gözlü ət maşından çəkirəm və budur sarımsağı çıxırıb. Üzərinə qoz əlavə edirik və mayonez əlavə edirik, qarışdıraraq. İnandırıram ki, bu ərzaqlar hər bir kəsin evində var. Az ərzaqlardan möhtəşəm bir salat. Ən əsası odur ki, bol vitaminli. Bu resepti mənə bazı qədər sevdiyim bir rəfiqəmin anası Şövkət xala vermişdi. Daha doğrusu, mən bir neçə dəfə onlarda dadmışam, çox bəyənmişəm. Qərara gəldim ki, bu resepti sizinlə paylaşım. Güzəlcə qarışdıraraq salatımız hazır. Süfrəyə verməyə servis edirik. Dur, salatımız hazır. Kanalım yeni olduğu için her birinizden xahiş edirəm ki, kanalıma abunə olasınız. Bəyən düyməsini basmağı unutmayın. Şərhlərinizi yazın. Siz de bu salatı edin. Heç də peşman olmayacaqsınız. Allah'a emanet olun. Yeni videolarda görüşene kadar.